Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Əlavə sertleşmelere ihtiyaç yoxdur. Milliyet haber verir ki, bunu Prezidentin köməkçisi Şahmar Mövsümov bugün keçirilən briefingdə bildirib. Düzdür, təzyiq var. Həkimlerimiz məzuniyyətə də çıxmayıb. Amma hazırda bunun öhdəsindən gələ bilirik. Görsək ki, həkimlər çatdıra bilmir. O zaman məhdudiyyətlər haqqında düşünərik, deyə Mövsümov əlavə edib.